Dostlar salam. Dostlar, demək baxın bu frontun A'sının yerini tapmışıq, qoymuşuq. Bu hissəni yığmışıq. Baxın bunun gedən yeri bu hissədədir. Üstəki bunun aralığı da ortadır. Bunun aralığı lazımdır. Yəni çətinliklə üzləşmişik. Çünki onu bu formada heç bir yerdən ip çəkib tapmağa bir yer yoxdur ki, tapasan. Ya da istədiyim bir yer yoxdur ki, atasan hara dəqiq yerini tapmaq üçün hansı üsuldan istifadə edəcəyik. Bu hissədən ipimizi çəkmişik. Divarın qırağından necə 40 cm içəri çölə çıxıncı qoyuruqsa, buradan da 40 cm içəri qoyacaq. Və buradan gedən aranoğu ilə, buradan gedən ön hissənin axırıncı strapilyasının üst səviyyəsini görmək şərti ilə buradan ipimizi çəkirik ora və qaytaracaq bunun aranoğunu. Fərz edin ki, bunun da 40 cm çıxıncısı olanda çölə, onun 40 cm çöldə ucu hissəsi haranı görəcəksə, aranoğunun dibindən gəlib çıxmalıdır bu praqonun ortasına. Və həm də o gedən aranoğu bu damın üst səviyyəsində bərabər olmalıdır. Hamısı gözlənmə şərti ilə həmin tuzqanı tapmalıyıq ki, dəqiq həmin nöqtə haradır. İndi inşallah həmin nöqtəni tapdıqdan sonra inşallah sizinlə paylaşacaq. Və dostlar, bu hissədə bu divardan 40 cm bu yana və bu divarın iç tərəfindən də 40 cm bu tərəfə xəttimizi tapmışıq. Bunu ukolinqlə düz qoymuşuq və sonra bizim aranoğunun bir hissəsi bunun ortasına gedəcək, urvindən qaldırmışıq ipimizi. Həmin o dediyim hissədən çəkmişik bura və ondan sonra döndərib çəkmişdik bu hissəyə. Və eyni anda buradan gedən kəsmiş indi hal-hazırda üst səviyyəsi ilə buradan gedən aranoğunun üst səviyyəsinin ortasını görürsün, burada ortasını görmək şərtindən getmişdi oraya, iyib qayıtmışdı və buranı buradan kəsir. Yəni üst səviyyələrin hamısını göstərmək şərti ilə ipimizi çəkdi. Tutqanı təyin elədi ki, o hissədə gedən aranoğunun sol tərəfi bu xətti görməlidir. Bu xətti təyin elədi belə. Dostlar, baxın, həmin yerlərə xəttlədi və kəsdi. Bu hissəni otuzdurdu. Bu nöqtəni görmək şərti ilə baxın, bu üzün görür. Buradakı xəttimizi də kəsib otuzdurmuşuq. Kəsimlərimizə diqqət edin. Hər şey səliqə ilə. Bu hissədə də tam mərkəzindədir ortası. Və eləcə də bunun ortası, aranın ortası evin bu tirin görür, ana tirin görür. Belə şeylərdə diqqətli olmaq lazımdır ki, sabah xırda səhvlik belə olmasın. Dostlar, aranoğunu artıq tapdıq. Digər tərəfi də yığdıq. Bu hissədə ön hissədir, evin görkəmli hissəsi ön hissədir. Ona da görə də burada heç bir bu üst səviyyəsi gedib qarşıdakı navalçaya girmir. Yəni ona görə də bu hissədə bu düzlüyü almaq çox çətin məsələdir. Ona görə biz yəni səhərdən bununla çalışırıq ki, əsas bu maketin, skeletin yığmağa. Yəni bu skelet sayılır. Bu tirdir. Bizim bu səviyyəni ip çəkəcəyimiz yerlər yalnız bunlardır. Artıq taxtalarımızı bunun baş hissəsindən aranoğlarına yığılacaq. Baxın, aranoğu gəlib, qalxıb, düşüb, yenə qalxıb. Hamısı, bütün hamısı aranoğuna yığılır və burada aranoğu davam eləyəcək, bununla görüşəcək və düşəcək oradan navalçanın içinə. Belə halda, yəni evin ön hissəsi olduğuna görə fərqi yoxdur ön hissə, arxa hissə. Yəni düzgün işlənmə qaydası budur və bunun başqa bir yolu da yoxdur. Yəni düzgün çıxartmaq üçün bu şeylərə diqqət eləmək lazımdır. Əks halda bu aranoğu biraz aşağı yuxarı olsa və yaxud da bu aşağı yuxarı olsa, burada bu damın ön hissənin serifisiyası, taxtası hamısı rusuq gələcək, əyri gələcək. Yatma qalxma olacaq. O da qarşı hissədən açıq aydın, yəni görünəcək. Görünməsə belə, belə şeylərə diqqət edin. Baxan üçün nə var? Deyir, sadə paket damdır.
Qıraqlar düzdür, sadə paketdandır. Amma biz qıraqları da mürəkkəbləşdirmişik, çünki aşağıya düşmə olmasın deyə bu formada. Və bu atdığımız strapilanın ön hissəsində biraz qalın saxlamışıq ki, yuxarıya qaldıraq. 3-15 alınlıq vuracaq karnizimizi, yuxarıya qaldıraq. Əvvəldə bildirdiyim kimi, bura qədər olan məsafə, yəni bu alınlığa ki, reyka vuracaq, bura qədər olan məsafə tam pəncərənin üstündən 70 santı, 80 santı da bitməlidir. Düzdür, bu hissə divarda o həmin o məsafəni almayıblar. Biz burada artıq yəni qalxmışıq yetərincə məsafəmizə. Bizim yəni taxtamız, karnizimiz buradan aşağı düşməyəcək. Bu hissədən aşağı düşməyəcək beton üzərinə. Baxın, bu həmin bu aranın qorxusunu bir-birini görür, görürsünüz. Qarşı tərəfin ana tirlərini də atdıqdan sonra inşallah ipimizi çəkmişik bu formada və araların inşallah döşürük. Atma strapilalarımızı Allahın izniyle vurduqdan sonra nəsə görünməyə başlayacaq. Üstlərin vururuq, altların hələ ki vurmamışıq. İpə gətirib bu formada vuracaq. Bu hissələr bu vurulub yalnız bu. Evin dostlar, ön hissədən görünüşü də budur, baxın. Görsünüz, simmetrik olmalıdır, sağ, sol. Artıq günün sonudur və inşallah ip çəkdiyinizdən yerdən bir tərəfi gözəlliyə baxın. Baxın, bu şah əsəridir. Hamısı çiçək kimi, bütün atmalar, strapilyalar baş-başa toxunur. Düzlüyə baxın. Gözəlliyi, xət keçdi, maşallah. Bu hissəyə qədər işləmişik. Qalanlar inşallah qaldı sabaha. Sağ olun dostlar. Salamat qalın inşallah. Allahın izniyle sabah görüşənədək.